İmişlikdə minik avtomobilə qatarla toqquşub. Oxazın bölgə müxbirinin məlumatına görə hadisə bugün İmişli rayonunun ərazisindən keçən Bakı-Horadiz dəmir yol xəttinin 127-ci mənzilində baş verib. Rayonun Yalavac kənd ərazisində dəmir yol xətti ilə avtomobil yolunun kəsişdiyi keçiddə rayon sakini Niyaz Əliyev Bayraməli Tofiq oğlunun idarə etdiyi 30BD375 dövlət nömrə nişanlı VAZ-2106 markalı avtomobili qatar vurub. Qəza nəticəsində xəsarət alan olmasa da minik avtomobili yararsız hala düşüb. Faktla bağlı aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır.